Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində yeni 6 nömrəli məktəbə yaxın bir yerdə, marshrutda çox yaxın bir yerdə 2 mərtəbəli 4 otaqlı həyət evi təqdim edirəm sizlərə. Yerdən kürsülüdür. Mərtəbələr arası monolit betondur. Yəni bu 1-ci və 2-ci mərtəbə arası monolit betondur. Yuxarıda açıq eyvanı var. 2 sotda inşa olunmuş belə bir həyət evidir. Həyət böyükdür, gördünüz kimi. İki tərəfə də ağac çın yerinəzərdə tutulub. Həyət döşəməsi ağlaydaşıdır evin bu hissədə maşın üçün ağa da rəvazası var. Və alternativ o hissə çıxmaq üçün əl qapısı qoyulub. Yəni o hissəsi də yoldur, bu hissəsi də yoldur evin. Ətraf tam yaşayışlıq, qiymət videonun sonunda deyiləcək. Sonra qed izləsəz, hamısını tam şəkildə görəcəksiz və izləyəcəksiz. Kanalı bu kanalda olan videoları bəyənməyi, abunə olmağı unutmayın ki, yeni evlər satsa çıxan hər şeyə siz də izləyə biləsiniz. İçəri daxil oluruq. İçəridə döşəmə granitdir, gördüyünüz kimi tam şəkildə istilpuldur. 2-ci mərtəbə qoxal bacadır. Burada bizdə bacanın özünə ayrıca pəncərəsi var. Təmiri yenidir, təmirdə sözə yoxdur. 1-ci mərtəbədə bizdə qonaq otaq var, mətbəx və hamam otağı var. Necə olur hamam otağını göstərəcəm. Tam təmir. Təmir 100 qobundadır. Pləkanın alt hissəsində əlavə boşluqlar var, lazım olsa bura qarqoq da yerləşdirmək olar. Burada boş bir aldamışım. Yerdə düzəltmək olar çünki yerlər çəkir. Yəni bu hissədə rahat şəkildə şkaf yığmaq olar. Mətbəxi göstərəcəm. Tam təmirli mətbəx. Orta ölçülü döşəmə, orada da granit daxtisti puldur. Birinci mərtəbədə tam şəkildə istiq puldur. Dizdə burda evin arxasına keçməyə mətbəxdən qapısı var. Və bu qaydadır. Arxasına keçmə imkanı var. Kombi çıxış yəti bura verilmiş. Məyən qədər yer var. Lazım olsa burda paltar da sərmək olar və ya baxdakı bir əldan muzqatmək olar. Döşəmə birinci mərtəbədə tam şəkildə istifaldır. Və keçək sizlərə bu evin qonaq otağını göstərəcəm. Çox səliqəli, şöhrətli. Divar kağızları da səliqəli seçilib vurulub. Bu da böyük bir qonaq otağıdır, tam təmir. Döşəmə burada tam şəkildə istifaldır. Üstü ilə lamin laminatdır. Böyük pəncərə ilə də ösəyinə baxır ha, bizə baxırıq. Həyəti də böyükdür. Bütün kommunal da var. Qaz, su, şika, razı səmərəkəzidir. Sərhədlər hamısı qoyulub. Və qalxaq ikinci mərtəbə olan şərəfli otaqları yataq top otaqlarını təqdim edim sizlərə. İkinci mərtəbəyə baxırıq. Ümmi dəhlizin görünüşüdür. Burda bizdə də dəhliz başlanılır. Eyvana çıxış var. Öcəydin abla xəş. Burda bizdə həm ortağa da tam təmir. Və yerdə qalan 3 ədəd yataq otağını sizə təqdim edim və qiymətlə bağlı məlumat da verim. Bu investisiya qiyməti 87.000 manatdır. Böyük yataq otağı da gördüyünüz kimi dövlətçiləridir. Burada belə bir digər böyük yataq otağıdır. Instagram və YouTube kanalımızı abunə olmağı unutmayın, video bəğənməyi unutmayın. Evin qiymətə təşəkkür edim ki 87000 manatdır. Sonra izlədiyinizə evet. təşəkkür edirəm.